Talib Bağırov ifadəsində göstərdi ki, ümumiyyətlə həmin 2015-ci noyabrın 26-sında Nardaranda baş vermiş hadisə sırf hakimiyyətin təxribatıdır və ölən polis işçiləri də məhz hakimiyyətin əli ilə öldürülüb. Yəni onların ölümündə Nardaran sakinlərinin və tutulan təqsirləndirilən şəxslərin heç bir günahı yoxdur. Onlar, ümumiyyətlə, hadisənin hansı formada baş verməsi, yəni atışmanın və müqavimətlə bağlı hər hansı bir, ümumiyyətlə, belə bir hadisələr olmuyor. Sadəcə namaz qıldıqları yerdə qara maskalı şəxslər, təxminən 25-30 nəfər onların Talib Bağırov və digərlərinin olduğu otağa daxil olub və onları döyə-döyə maşına aparıblar və Talib Bağırov həmçinin bildirdi ki, ölən şəxslərdən biri, yəni Nardaran sakinlərindən biri məhz yəni sağlam olub və o məhz maşında polislər tərəfindən döyülərək öldürülüb. Yəni Talib Bağırovun və digər tutulan şəxslərin gözü qarşısında öldürülüb və digər şəxslər də Sarvan adlı şəxs yəni polis öldürüb hadisə vaxtı. Amma digər o 2 nəfər polisin hansı şəraitdə ölməsi ilə bağlı heç bir ümumiyyətlə informasiya yoxdur və heç kim də belə bir hadisəni necə baş verməyini görmür. Yəni konkret olaraq Talib Bağırov görmür. Çox önəmli bir sıra məqamları mən də sizə demək istəyirəm. Talib Bağırzadə əvvəla çıxışında bəyan elədi ki, bütövlükdə bu proses ona qarşı bir neçə ay ərzində qurulmuş planın nəticəsində baş verib. Onu addım-addım belə bir proses üçün təhrik ediblər. Amma onun tərəfindən bir addım atılmayandan sonra qurama şəkildə bu işi görüblər. O, bu barədə öz açıqlamasını verdi. Ən maraqlı məqamlardan biri bu idi ki, Talib Bağırzadə indi məhkəməyə verdiyi ifadədə izah elədi ki, o, banditizmdə saxlanan zaman idarənin rəhbərliyi tərəfindən əvvəlcə o əməkdaşlığa təklif olunub. Ona təklif olunub ki, Milli Şura Cəmil Həsənli, Əli Kərimli haqqında ifadə verib, Nardaran hadisələrini onlara bağlasan, onun üzərindəki maddələr götürülə bilər, xeyrisi. Əvvəlcə onunla iş birliyi qurmağa çalışıblar. Talib Bağırzadə bunu qətiyyətlə rədd edib. O, qətiyyətlə rədd edəndən sonra 3 gün ərzində ona ağla gəlməz işgəncələr veriblər. Və bu proses o vaxta qədər davam edib ki, Fuad qəhrəmanlığını həbs ediblər, ondan sonra artıq başa düşüblər ki, onsuz da Talib Bağırzadədən sifarişlə istədikləri ifadəni ala bilmirlər bizə qarşı. Ona görə Fuad qəhrəmanlığını Xalq Cəbhəsi Partiyasının sədr müavini şərləyərək Facebook statuslarına görə həbs ediblər ki, heç olmasa zahirən də olsa Xalq Cəbhəsinin Milli Şuranın həmin bu adamlarla əlaqəsini göstərmiş olsunlar. Bax, burada Fuad Qəhrəmanlının həbsinin də motivləri aydın olur. Bugün Fuad Qəhrəmanlının haqqında da ittiham elan olundu. Fuad Qəhrəmanlıya qarşı hökumətin 10 Facebook statusundan başqa heç bir dəlili yoxdur. Təsəvvür edirsiniz, rəsmən hökumət deyir ki, Xalq Cəbhəsi Partiyasının sədrinin müavini Fuad Qəhrəmanlını sentyabr ayının 3-dən dekabr ayına qədər yazdığı 10 statusa görə həbs edirik.